Bu binayı da başımıza yıkacaklar herhalde bu gidişte. Demək buranı bağlayıblar, daşları görürsünüz. Bax o daşları yuxarıdan tökdükcə, yəni özümüz də onlarla bərabər canımızı qurtardıq, şəhərdən atdıq şöyle. Öz evladını getirip benimle beraber yaşasın, göreyim onu yani. Nəsimi rayonu Əli bəy Hüseynzadə 57 küçəsində yerləşən qeyri-yaşayış binasında Vialon MMC şirkəti tərəfindən söküntü işləri həyata keçirilir. Lakin söküntü əsnasında binadan çıxan daşlar və digər söküntü materialları ərazidə yerləşən yaşayış və qeyri-yaşayış obyektlərinə zərər verir. Bununla bağlı vətəndaşlar həmin şirkətdən şikayətçidirlər. Onlar bildirirlər ki, söküntü işlərinin ərazidə yerləşən yaşayış və qeyri-yaşayış obyektlərinə zərər verməsi ilə bağlı dəfələrlə Vialon MMC şirkətinin özünə şikayət olunsa da, məsələ ilə bağlı heç bir araşdırma aparılmır və tədbir görülmür. Ümumiyyətlə yanvar ayından bizim burada rahatçılığımız yoxdur, qonşularla özümün. Yəni burada bunlar hal-hazırda görürsünüz, yolu bağlayıblar. Burada Anadolu Türk Liseyi fəaliyyət göstərir. Az-İntelekom burada fəaliyyət göstərir, maşınları dayanır yolda. Demək buranı bağlayıblar, daşları görürsünüz. Bax o daşları yuxarıdan tökdükcə bütün şüşəni buradan partladıb artıq içəri salınır. Biz də bütün qurumlara müraciət eləmişik. Şəhər salmasına, fövqəladiyə, ambusmana, administrasiyaya müraciət eləmişəm. Hər biri icra hakimiyyətinə özünün məlumatını göndərib. Bugündən heç belə birdən-birə cəmaət burada uşaqlar yemək yeməyə gəldikləri bir vaxtda burada demək bunlar söküntüyə başladılar. İnandırım ki, sizi ki müştərilər içəridən qaçdılar, səsdən qaçdılar. Heç özümüz belə hətta onları çəkmək halında olmadıq ki, onları belə çəkib göstərək ki, bunlar burada nə vəziyyətdə, yəni özümüz də onlarla bərabər canımızı qurtardıq, şəhərdən atdıq şöyle. Maşın çöldə ziyan aldı, həyətə salmışıq, həyətdə daşlar tökülüb üstünə. Biz demirik ki, bunlar buranı söhməsin. Fövqəladənin də, şəhər salmanın da, ambusmanın da bir mənalı demək yazısı odur ki, bir mənalı burada insanların hamısı köçürdülməlidir. Köçürdüləndən sonra icazə alıb bunlar söküntü iş apara bilərlər. Bura sökməklə bağlı sizə kompensasiya təklif ediblər? Biz yox, gəldilər kompensasiya təklif eləməyə, elə dil ucu çox qeyri-yaşayışla demək pulunun ödənməyini dedilər. Bu adam Az məbləğ təklif edib. Az məbləğ, çox az məbləğ. Yəni bugünkü satış qiyməti, bazar qiyməti nədirsə, onu verərlər, mən də razılaşaram. Verməzlər, mən heç obyektimin əlində də qalmamışam. Ben 15 yıldır burada kalırım. Sonra buraları sökmeye başladılar. Bu binayı da başımıza yıkacaklar herhalde bu gidişte. 15 yıldır burada kalırım ben. Şimdi bu vaziyetteyken herhalde çıkmayı düşünüyorum. Başka bir yer aktaracağım kendime. Yani bu kubiklerin o gürültüsünün arasında da yaşanmaz zannederim. Öz evladını getirip benimle beraber yaşasın, göreyim onu yani. 4 aydır mahalle cemaati mücadele ede bunları da o taraftan sökmeye başladılar. Şimdi bu tarafı biz engelleme çalışıyorduk. Bizim obyektin yersi. İndi başladılar gene hiçbir idareye de kulak asmadan sökürlər. Sakinlərin şikayəti ilə bağlı Vialon MMC şirkətinin özü ilə əlaqə saxlamağa çalışsaq da, zənglərimiz cavabsız qaldı.